Bugün size deputat Agil Abbas'tan danışacağım. Agil Abbas bildirib ki, bizim Qarabağda həqiqətən də quruculuq işləri aparmağımız lazımdır və buna görə də bizə təmənnasız tələbə yardımı lazımdır. Yəni tələbələr gedib orada təmənnasız işləməlidirlər. Bugünləri Agil Abbas'a sual vermək istəyirəm. Milli Məclisdən nə qədər məvacib alırsınız? Ay deputatcığaz, bəs deyirdin ki, müharibə vaxtı hamımız orduya getməliyik, orduda xidmət eləməliyik. Bəs öz evladını niyə göndərmədin hərbi xidmətə? Nə var, nə var ki, sənin evladın Binəqədi rayonunda 7-ci polis bölməsinin rəisidirmi? Və bu rəis mitinqlər zamanı xalqa divan tutanlardan biridir və insanların haqqını pozan biridir və eləcə də rüşvətxordur. Ona görə rüşvətxordur ki, Azərbaycanda bütün bölmələrin rəisi pul alır və o pulu da qara kassaya köçürdürürlər. Bugünləri Azərbaycan xalqının başına yastıq qoyursunuz, ancaq öz evladlarınızı aparıb bir yerdə gizlədirsiniz, amma kasıb balalarını minaya, tankın qabağına yollayırsınız. Nə üçün öz evladlarınızı qorumalısınız? Ay deputatçıqazlar, bugünləri bu ölkə avtopilotla idarə olunur. Daha doğru desək, Putinin sifarişləriylə. Niyə görə? Çünki həqiqətən də artıq Azərbaycan Rusiyanın bir quberniyasıdır. Ona görə də bu cür deputatlar yalnız təmənnasız insan axtarırlar ki, bunlara pulsuz xidmət eləsinlər. Bugünə kimi, ay Ağıl Abbas, təmənnasız bir insana yardım eləmisən mi? Bəs deyirdin ki, mənim maqazinim yoxdur. Mənim hələ evimin qabağında maqazinə 300 manat borcum var. Məlum oldu ki, o mağaza da sənindir. Siz arsızsınız. Siz artıq bütün sferalardan keçmisiniz. Siz bütün həyasızlıqları öyrəşmisiniz. Siz artıq söyülməkdən belə ləzzət alan bir insanlarsınız. Ona görə də sizi söyməyə gərək yoxdur. Siz ən aşağı plintuslu adamlarsınız. Azərbaycan xalqı bu deputatlara uyub gedib Qarabağda cavan canınızı çürütməyin. Gedin, əgər sizə pul verirlərsə, bəs bunlar nə üçün havayı işsiz axtarırlar? Özləri 3000, 4000, 5000 pul alacaqlar, amma sizi gedib havayı işlədəcəklər. Ay mənim tələbə əzizlərim, ay mənim tələbə qardaşlarım. Niyə? Bəs sizin ailəniz yoxdur? Ha? Sizin atanız, ananız, bacınız yoxdur. Onların ehtiyacı yoxdur. Bunlar üçün hambal işləməlisiniz. Ona görə də əziz tələbələr, qəlbinizin səsinə qulaq asın və bu cür sarsaq bəyanatlara görə gedib könüllü yazılmayın. Əgər bürünləri Qarabağı tikib qurmaq lazımdırsa, insanlara yüksək məbləğdə para versinlər, onların sığortalasınlar həyatını. Əgər o insan miniyə düşərsə Allah göstərməsin, onun ailəsinə yüksək təzminat ödəyəcək bu dövlət. Əgər bunları etmirlərsə, deməli sizin də ora getməyiniz məncə yanlışdır. Çünki öz cavan canınızı bu hakimiyyətin uğrunda qurban etməyin. Ananızın, atanızın gözünü yaşlı qoymayın. Sizinlə mən Orxan Ağayev, Hüseyin TV.